Vətən yolunda canlarından keçməyi gözə alanlar yeni nəsillər üçün vətənpərvərlik nümunələridir. Vətənpərvərlik insanda fədakarlıq, qəhrəmanlıq və məğlub edilməzlik hissi yaradır. Apardığı mübarizədə onda inam hissini gücləndirir. Bu ülvi məhəbbət hissi insan doğulan gündən aşılanmalı, daxilində kök salmalıdır. Elə ona görə də əsl vətənpərvər insan vətənin dar günündə biganə qala bilməz. Vətən müharibəsinin qazisi polkovnik leytenant Elmar Əhmədov kimi. Ali baş komandamız da komanda verdi. Biz o qələbədə iştirak elədik yaxından. Yəni, fəxr olunası bir haldır. Yəni, biz o 44 gündə aparan ancaq vətən sevgisi. Bunun üçün mən hər bir azərbaycanlı valideynin qarşısında baş əyirəm ki, bu timsalda əskərlər yetişib, həqiqətən də vətənə layiqli bir vətəndaş kimi bizdən fəaliyyət göstərdilər. Çox sevindim. Hərbiçilər müharibədə öz şücaətlərini göstərirlər. Bundan sonra tariximiz, ədəbiyyatımız vətən oğullarının adı ilə, qəhrəmanlıqları ilə daha da zənginləşəcək. Bu gələcək nəsillərə marifləndirici yolla ötürə biləcəyimiz ən qiymətli miras olacaq. Müharibənin ağırlarına çox çəkmişəm. Bir qızım, iki oğlum var. Dedim, vətən də qorumaq lazımdır. Fəxr edir, hərbət ata fəxr edir, ana fəxr edir. Gələndə getdim aşağı, o maşından düşəndə dedim, oğlumdur, sağ ol, mən səninlə fəxr edirəm. Bütün hərəkətdəki adamlar görəndə, hamısı sevindilər, elədilər. İndi mən oğlumla fəxr edirəm, hələ mənim bir növəm də hərbiçidir. Müsahibim də bir pedagog kimi hərbin məsuliyyətli qaydalarını, vətənpərvərlik hisslərini fəaliyyəti dövründə gənc nəslə tədris edəcək, şanlı günlərimizin xatirəsini onlarla bölüşəcək. Bir zamanlar müharibələri tarixdən oxuyur, qəhrəmanları dastanlardan, poemalardan tanıyırdıq. Bugün isə biz canlı tarixə şahid olub, dastanlara qəhrəman olacaq igidlər tanıdıq. Azərbaycanın cəsarətli və mərd oğulları silinməz, əbədi bir tarix yazdı. Mən atamla həqiqətən çox fəxr edirəm ki, belə bir atanın övladıyam. O həmişə çox vətənlə bağlı, vətəni sevən bir hərbiçi olub və 2-ci Qarabağ müharibəsində iştirak edib və uğurla geri döndü. Deyirlər, bəzi insanları tarix yazır. Elə insanlar var ki, özü tarix yazır. Bugün Azərbaycanın vətənpərvər, qorxmaz oğullarının qanları, canları, ölümün gözünə dik baxıb əbədiyyətə yazdığı tarix kimi. Elə bir tarix ki, biz ona zəfər, qələbə dedik.